Bəli. Salamün aleyküm Ocaq Necət ağa. Aleykümselam. Necəsiz? Sağ ol. Bir sualım var idi, olar. Bəli. Bu xristian qadınla siğə eləmək olarmı? Xristian qadına seyr eləmək olar. Bunun müddəti nə qədərdir belə? Ən qısa müddəti nə qədərdir bu siğənin? Müddəti nə qədər istəsiniz? Bir ay, 2 ay, 1 il, 2 il. Belə Müddət sizin özəlizdədir də. o məsələn qısa belə vaxt eləmək olarmı? Məsələn yarım saatlıq, 1 saatlıq. Yarım saatlıq, 1 saatlıq olar. İllik, 10 illik o da olar. Nə olar? Müddət özəlizdədir. Nə qədər razılaşasınız? Hə, yəni qadın birdən razı olmasa mən yarım saatlıq siğə eləyə bilərəmmi? Bana da 200 razılaşasınız da. 200 razılaşasınız 1 gün, 5 gün, 10 gün, 1 il, 10 il. Yarım saatlığa razı olsa eləmək olar ağa? Razı olsa yarım saatlıq da olar, 1 saat da olar. Oldu. Çox sağ olun ağa.